Hər vaxtınız xeyir olsun, çox hörmətli və dəyərli tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də bugün mən Gənirə Şəmmət qızın təqdimatında Qızıl Səslər verilişi efirdədir. Dəyərli tamaşaçılarımız, bildiyiniz kimi Qızıl Səslər verilişinə hər zaman bir-birindən dəyərli qonaqları dəvət edirəm. O cümlədən də bugün çox dəyərli qonaqlar dəvət eləmişəm. İstərdim vaxt itirmə də qonaqları sizlərə bircə-bircə təqdim edəm. İlk qonağım Azərbaycan Respublikasının əməkdar artisti, gözəl aktyor, xalqımızın sevimlisi Vahid Əliyev. Xoş gəlmisiniz. Növbəti qonağımız şair, yazıcı Abbas Fərəcoğlu. Xoş gəlmisiniz. Növbəti qonağımız gənc, istedadlı müğənni, şanson mahnılarının gözəl ifaçısı Şahin Bakinski. Xoş gəlmisiniz. Dəyərli tamaşaçılarımız, bildiyiniz kimi hər zaman gözəl maraqlı mövzular haqqında söhbət edirik. Vahid müəllim, bugün də çox maraqlı mövzu haqqında söhbət edəcək. Mövzumuzun adı dost sevgisi. İstərdim ilk sözü sizə verəm. Mövzu da əladır, dost sevgisi. Bilirsən, sevgi biraz başqa şeydir. Dost hörməti, dost izzəti, dost məhəbbəti. Bildiyiniz kimi necə? Başqa şeydir. Çox gözəl. Mən o dost sevgisinə çox gözəl baxıram. Əgər dostlardan biri nankör çıxmasa. Dostluqdan sevgiyə çevrilə bilərmi onda? Necə? Dostluqdan sevgiyə çevrilə bilərmi? Deyəngəm, iki kişinin arasında necə sevgi ola bilər? Yox. Dostluq, əgər qadındansa... Qadındırsa da, qadın dost olur axı. Bəli, bəli, bəli. Bəzən deyirlər ki, yox, sevgi zadı olmaz, elə dost olaq. Yox. Alınmır. Olur. Qadınla kişi əgər hislərini cilovlaya bilirsə, bundan, bəli, dostluğa çevrilə... Mənim çoxlu qadın dostlarım var. Bəli. Mən heç bir vaxt onlara hisslə yaxınlaşmıram. Mən daha çox ağlı işə salıram onlara yaxınlaşanda, onlarla söhbət eləyəndə, onlarla ünsiyyətə girəndə. Amma belə məhəbbətə çevrilə bilər. Bir də görürsən ki, məsələn, tutaq ki, mən belə düşünürəm, ola bilər, səhv eləyirəm. Görürsən ki, sən kimdəsə tapa bilmədiyin bir şeyi həmin qadında tapırsan. Hərçənd ki, o səni ilə dostluq eləyir. Və məhəbbətə çevrilir. Bu, ola bilər. Yenə sizə suallarım olacaq birazdan. İnşallah, yoxdur. İstərdim ki, şairimizə, yazıcımıza verə bir tamaşaçılar salamlasın. Mikrofonu. Çox sağ olun. Var olun ki, dəvət etdiyinizə görə salamlayıram bütün Azərbaycan xalqın. Elə bugünkü mövzu çox gözəl mövzudur. Elə bütün yaxşı əməllər dosta, hamısı sevgidən doğur. Yox. Bütün yaxşı əməllər sevgidən doğur. Bəli, bəli. Xeyrxahlıq. Plankəs xeyrxahlıqla məşğuldur. Nədir? O sevgidən doğur. Sevgi Allah insanın bütün batininə həkk etdiyi his duyğular içində sevgi də var. Kin, qəzəb, nifrət, mərhəmət, sevgi. Kiçik uşaq da sevir. Çünki Allah elə onu həkk edib ki, uşaq da sevir, sevir, hətta buluğa çatanda o sevgi açılır. Onun batinindən iki varlıq var. Birinə deyirlər eşq, birinə deyirlər məhəbbət. O məhəbbət də o sevgidən doğur. Eşq insanla Allahın arasında olan sevgiyə deyirlər. Yəni, onun insan isə bəzi deyir ki, mənim filan kəsə eşqim var. Eşq insanla Allahın arasında olan sevgiyə deyirlər. Məhəbbət insanın insana olan məhəbbətinin sevgisidir. Sevgidən doğulur. Yəni, deməkdə məqsədim var ki, dost da o sevgidən doğulur. Bəli, düz deyirsiniz. Sizin fikrinizdən razıyam. Ona görə də Allah hamını sevilən dostlardan eləsin, mehriban eləsin və dəyanətli, etibarlı dostlar bəyənir. Təşəkkür edirəm, çox sağ olun. Allah sizdən razı olsun. Abbas müəllim, birazdan sizə suallarım olacaq. İstərdim ki, növbəti qonağımıza verək sözü. Ailənin balacası, necə deyirlər? Şahin müəllim, buyurun. Təşəkkür edirəm, çox sağ olun. Mən də burada biz izləyənləri salamlayıram. Sizə də dərin təşəkkürümü bildirirəm ki, dəvət etdiyiniz üçün. Var olasınız inşallah. Dost barədə nə deyə bilərsiniz? İndiki zamanaya baxanda bu dəqiqə hamı bir-birinə dost deyir. Dost ağır bir yükdür ki, onu hər adam çiynində daşıya bilmir. Yəni ki, bilirsiniz, bizim birinci təbii ki, dostumuz bizi yaradanımızdır Allahdır. Bəli, Allahın adı. İkinci dostumuz bizim evdəkilərimizdir. Bəli.
şəxsən mən elə götürürəm ki, mənim birinci dostum mənim Allahımdır. İkinci dostum mənim anamdır. Allah var eləsin. Allah bütün valideynlərin canını sağ eləsin, ölənlərə rəhmət, qalanlara can sağlığı versin. Amin. Bilirsiniz, mən qısa deyəcəm bunu, həyatda üç təbəqəli insanlar var ki, biri varlı, qəlbi varlıdır, qəlbi kasıb, qəlbi çirkin insanlar var. Allah bizi qəlbi varlılardan qərar versin. Bu dostlar da elədir. Qəlbi çirkin dostlar var, qəlbi varlı, qəlbi kasıb dostlar var həyatda. İndi mən də böylərin qarşısında düz indi böylərimiz necə lazımdır, cavablandırdı. İndi mən onların qarşısında bir söz deyə bilmərəm. Mən yansıcı olaraq öz fikrimi bildirdim. Allah biz de indi böylərdən örgən-örgənə gəldik. Allah sizlər də var eləsin inşallah. Yani... Şahin mənim, elə bir dostunuz olub, gəncsiz daha. Dost olub, yəni sizin pulunuza görə sizə dostluq işlətsin. Var olub. Da, vayt mənim elə adamlar. Olub. Puluna görə dostluq işlətsin bu adamın, cibinə var. Görə. Var. Var, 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 var. Onda zəhmət olmasa cavab verin. Mikrofon zəhmət olmasa. 180 ilə 90-ı. Bu iki gündə. Bilirsən, çox maraqlı bir şeydir. İnsanı yaradan yarattı. Şair qardaşım dedi. Yaradan yarattı. Və ən gözəl hissləri ona verdi. Ona verdi. Ən gözəl hisslərdən biri də sevməyi bacarmaq, gözəlliyi görmək. Lakin insanı yoxlamaq üçün, onun sədaqətini, dəyanətini yoxlamaq üçün ona nəfs deyilən bir şey verdi. Bax, o nəfs bugünkü gündə hər şeyi görür. Vahidin müəllim, bir pullu dost olur məsələn, iki dost olur da biri pullu, deyim da mən sizə yaxşı yerdə işləyən adam da belə iş adamı. Yəni, bu adamı elə olur ki, birdən işdən şey çıxır. Mən bağışla, sözünü başa çıxdığımə görə istəmirəm ki, artıq emosiyan getsin, enerjin getsin. Çünki hələ vermişin axına, vermişin axına çox qalıbdır. Diginən ki, bir dayaz, bir də ağıllıdır. Bilirsən necədir? Dünyanı dərk edən insan... Heç bir vaxt pula dəyər vermir, insana dəyər verir. Bəli. Dünyanı dərk eləməyən insan isə hər şeyi pulda görür. O dediyiniz söz, o dediyiniz insanları deyirsiniz, onlar gürürlü insanlardır. Bəzən elə adamlar var ki, məsələn, dostunun pul azalandan sonra ayağını çəkir bundan sonra. Burada daha istəmir dost olmaq. Pulla dostluq işlətmək olmaz. Bəyək Şahin müəllim yaxşı dedi, deyir elə bir adamlar var, məsələn, puluma görə mənlə dostluq işlədənlər var. Onların belə bütün hamısını sil geçsin. Bəli, qəlbi çirkin insanlardır. Bilirsən, mənə belə gəlir ki, sadəcə olaraq polemikaya girmək üçün, yəni mənim üçün maraqlıdır, ona görə də bəzən Qəndirə xanımı verilişdə olanda mən əvəz eləyirəm. Çox maraqlıdır. Bilirsən, əgər onlar olmasa, onda həyat maraqlı olmaz. Başa çürsün, mənə belə gəlir, bəlkə səhv eləyirəm. Düz deyirsiniz, Vahid müəllim. Özüm üçün səhv yerində qoydum. Ürəyi qəlbi saf, düz insansız, sizə sözü düz deyirsiniz, qürurlu insansız. Amma sizə bir söz də demək istəyirəm. Dost, elə dost var mı ki, dost çətin gündə qoaf gedir. O dostum sayılar. Çətin gündə əli yağa düşüb yanır da bunun, çəkib çıxartmır. Dar gündə kömək eləmir. Çətin gündə adamın əlini çəkib çıxardan, çəkib, o sənə qurban, insanı yenə də deyirəm, bircə şey deyim, bayaqları şair qardaşımla biz qırağda oturub söhbət eləyəndə elə bir söhbətə girişdim. Mən ailəmdə balalarımı da başa salmışam, həyat yoldaşımı da başa salmışam. Və özüm. Bir zamanlar özümdən tələb elədiyimi başqalarından tələb eləyirdim. Amma indi dünyanı biraz dərkə getdiyim istiqamətdə olduğum üçün mən artıq özümdən tələb elədiyimi hətta oğlumdan belə tələb eləmirəm, evlatlarımdan tələb eləmirəm, həyat yoldaşımdan tələb eləmirəm. Çünki məni yaradan yaradan da tamamilə başqa orqanikada yaradıbdı. Dünyaya baxımım mənim başqadır, evladıma nisbətən, hafı ki, o insan məndən yaranıb, məndən dünyaya göz açıbdır. Amma mən onlarda artıq tələb eləmirəm. Çünki yenə deyirəm, mənim psixologiyam, dünyaya baxımım, tamam, mənim fəlsəfəm, mənim estetikam, zövqüm, hər şey tamamilə başqadır. Tamam, başqa. Ona görə də mən tələb eləmirəm. Və əgər dost, ağıllı insanlar həmişə
Elə anda bilirsən, düşmənçilik əlaqələri yaratmır, mənə belə gəlir. O əksinə, həmin o sənin pis anında qoyub gedən o insanı da dərk eləməyə çalışır ki, görəsən, nə idi bunun dərdi ki, bu məni bu anda qoydu, getdi. Çünki bilirsən nə üçün? Əgər sən durub ona qarşı ki, dürət yaratsan, onda gələk sənin içinin saflığı artıq çəkilsin qırağa, sən də olasan həmin adam. Bəli, bəli. Başa düşürsən? Bəli, bəli. Onda fərq nə olacaq? Ona görə də mən heç bir vaxt, bu iki gündə heç bir vaxt heç kəsi qınamıram. Ruslarda gözəl bir söz var. Dini sudi budi sudimi. Heç bir vaxt heç kəsi qınama. Qınam obyektinə çevrilə bilərsən. Ona görə də mən yenə də deyirəm, mənim dünyaya baxımım başqadır. Amma deyim sizə, dosta da, tanışa da bəzən bir danışırsınız da, eləmi Fatih Bəli? Bəli. O danışığınıza bəzən görürsünüz ki, o öyrə danışığı hədsizdir. O adama gözlərinizlə cavab verirsiniz, baxışlarınızla. Biz sən düz deyilsin. Bəzən istifadə edəmirsən ki, boş yerə danışmayayım da, başa düşmür o adam. Yox, mənim kəsərli sözlərim də olur. Bəli. Bir dəfə bir qadın, mən heç bir qadını təhqir eləməmişəm bu vaxta qədər. Bəli. Amma bir dəfə bir qadın məni məcbur elədi, mən onu təhqir elədim. Deməli, günah özündə. Əlbəttə, təbii. Deməli, avtobus boşdu, avtobusda gedirəm, gəldi yanına keçəndə ayağımı tapdaladı. Buy. Ayağımı tapdaladı. Baxışda demədi mi? Heç bir şey. Heç bir şey. Özünə hörmət eləmir adamın. İnsandı da. Belə olanda mən qayıtdım, özü deyə bilmədim, dözə bilmədim, ay xanım, sənə qurban. Bir gözün ayağının altına baxsın da, keçirsən, ayağımı tapdalıysan, heç olmasa bir üzr istəməyi bacar deyəndə qayıtdı ki, üzr istəyirəm artıq dərəcə tamaşaçılardan. Qayıtdı ki, nən ki, anqırma. Vay, o qadana yaraşma söz deyil. Yox, normal dedi, normal dedi, yaxşıdır. Niyə yaxşıdır? Çünki onun səviyyəsi odur. Mən onun üçün anqıran insanam. Üzr istəyirəm bu kəlməyə görə, o saat belə dedim, anam, mən sənə nə dedim ki, ayağımı tapdaladın, mən də sənə dedim, bir gözün ayağımın altına baxsın, bəlkə mənim ayağım deyil, başımdır. Belə deyəndə, dedim, səni kimi ananın evladı anqırmalıdır. Priyama, gözəl demişsən. Mən ona onun dediyi sözü demədim ha. Həmin sözü ötürdüm ona. Yəni, mən əvvəl ona anam dedim. Ana da layiq deyil. Anam dedim, ondan sonra dedim, anam, mən sənə nə dedim ki, bəlkə ayağım döyül, başımdır, səni kimi ananın evladı anqırmalıdır. Üzr istəyirəm, yenə də çox-çox üzr istəyirəm. Vahidin mənim, inanırsınız, siz o qədər belə, valla mən sizə yaltaqlanmıram, həmişə bilirsiniz ki, mənim xəsiyyətimi daha səviyyəli, belə anlaşdı insansınız ki, nə dərəcədə sizi məcbur eləyib ki, o sözü qayıdıb demişsiniz ona. Yenə tözünə qamçı vurdurmaz, deməli o adamın özü dizdir bu sözü, özü də hörmət eləməyən adamdır o adam. Yox, bəlkə də mən səhv edirəm, gərək deyil. Yox. Səhv deyil. Bəlkə də səhv edədim, yox. Bilirsən nə üçün? Səhv adım atmırsınız. Yox, bilirsən güya mənim dediyimlə düzəlləcəkdi. Düzəlməyəcəkdi, elə anqıra-anqıra gedəcəkdi də. Üzr istəyirəm, artıq dərəcə. Vahidim əlim, bir söz deyəcəm sizə bu dəqiqə, zəhmət olmasa. Deməli, bizə yaxın olan müəllimə qadın var, Ofeli müəllimə, adını da çəkdim da burdan. Allah canına sağlıq versin. Deməli, Gürcistanlıdır da, günlərin bir günündə avtobusda mən də Bakıya gələrim onunla bərabər bir yerdə. Bir qadın xaylağı şoferin yanında oturub semçikanı çıtlayır, şoferə paruçeyni nətər deyirlər, verir ki, yəni ki, burada saxlayarsan, orada saxlayarsan, belə-belə sözlər deyir. Mən də öz-özümü başa düşürəm ki, şofer vadisiyyəsi sürən yerdə onun yanında adam durmalı deyil daha, fikri yayındırır. Bəli, fikri yayındırır. Amma həm də ki, bu qadığına hörmət eləməyən bir adamdır, semçikanı çıtlamaq ədəbsizlikdir, öyü də semçika çıtla, düzdür. Amma bir də onu deyirəm, o filə məlumə deyirəm, o xanıma məlumə sizdə, ona deysən ki, deyir, mənə nə desə yaxşıdır. Deyir, ay qəndirə xanım, ona mən söz deyə bilmərəm, siz onun sözdən keçib sazla kar eləməz. O deyir, mənə gənə siz deyin kimi qaydar cavab verər, mən də utanaram. Sənə qurban, bircə şey deyim, anam, bircə şey deyim sənə. Atalarda gözəl sözlər var. Bizim atalar çox ağıllı kişilər olublar. Və özlərindən sonra çox gözəl sözlər qoyublar. Onlardan da biri budur. Dad yarımçıq əlindən. Sonradan məni əvvəllər efirdə həmişə
əsəbi kimi qəbul edirdilər. Yəni, ben axırda bir gün qayıdım, sən yaman əsəbləşirsən efirdə. Əsəbli deyirsən, sözün deyirsən. Bəli, əsəbləşirəm, sənə bir sual verəcəm, dedi, buyur. Dedim, bu dünyada ən çətin şey nədir həyatda insan üçün? Dedi, çox şey var, bilmirəm, bax, sən nəyi nəzərdə tutsan. Dedim, ən çətin şey həyatda sən bilən nədir? Özünə apara bilməmək. Xeyr, ən çətin şey qanmazı qandırmaqdır. Aman, dad yarımçıq əlindən, dediyin qız. Abbas müəllim, bu məqamda, bu yerdə istərdim sizə bir dost barəsində bir gözəl şeirə keçək. Mövzu maraqlı keçək. Bəli, bəli. Dost çox məsuliyyətli bir qardaş, çox gözəl dedi, çox məsuliyyətlidir. Yəni, bəzən oturub fikirləşəndə, dərin gedəndə insan, böyük insanlar dost ola bilər. Yax, Vahid müəllim dediyi kimi, özünü dərk edə bilirsə, o dosta qiymət verə biləcək. Belə bir insanlardan yazıram ki, o dost deyil, uzaqlaş. Yəni, insanlar da belə insanlardan uzaq olsun. Dost odur ki, qeyrət ola qanında. Dost odur ki, qeyrət ola qanında. Dara düşsən, gəlib dura yanında. Şam təh yana dostun çətin anında. Yanmayırsa, o dost deyil, uzaqlaş. Dost odur ki, hər bir ağrını duya. Öz dostunu özündən üstün saya. Dost odur ki, dostdan ötürü can qıya. Qıymayırsa, o dost deyil, uzaqlaş. Dost odur ki, sir saxlaya, lal ola. Acı sözün dosta şəkər bal ola. Allahına bəndə ola, qul ola. Olmayırsa, o dost deyil, uzaqlaş. Fərəcoğlu kimi haqqı danmırsa, dost dostunu əziz, doğma sanmırsa, bir tikənin qədrin bilib qanmırsa, qanmayırsa, o dost deyil, uzaqlaş. Allah sizə var. Çox gözəl, çox gözəl. Ağzına sağlıq. Allah sizə var eləsin. Şahin müəllim, istərdim bir ifaya keçək. İfadan öncə sizə demək istəyirəm ki, bu gözəl gül dəstəsi üçün sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Allah razı olsun. Sonra da sizə sualım olacaq, ifaya keçək. Рисую я тебе одну и знойный день ночную мглу, тебя одну люблю, тебя рисую. И не помеха снег и дождь, они сумеют мне помочь, они ведь знают, по тебе тоскую. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце. Посмотри, мы там с тобою всегда вместе. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце. Посмотри, мы там с тобою всегда вместе. Как в огне костра, в чужих глазах летящей птицы в радуге игривой.
И если красок не найду, чтоб рисовать мечту свою, любовью нарисую образы милой. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобою всегда вместе. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобою всегда вместе. Может, я не Рафаэль, рисую лишь душой, поверь, Мадонную тебя везде рисую. Я не поэт, не ухажер, и, может, слабый я танцор, но если хочешь, для тебя станцую. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобою всегда вместе. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобою всегда вместе. На снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобой всегда вместе. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобою всегда вместе. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобою всегда вместе. Нарисую я тебя на снежинках и на капельках дождя на росинках. Нарисую я тебя на своем сердце, посмотри, мы там с тобою всегда вместе. Şahin müəllim, bu gözəl ifaya görə sizə təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, var olun. Bir deyirəm, bu dostlardan nə qədər danışsaqsa da bitməz daha. Ceyhun Bakinski, Şahin Bakinski, nə bilim mən, Hüseyin Bakinski, salam söylüyorum bunların hamısına, Seva Bakinskaya. Nədən hamınız elə Bakinski adını buyursunuz özünüzə? Familiyanızdan deyilmişsiniz daha? Mən bilirsiniz necə sizə izah edeyim, mən də hamısını salamlayıram. Bizim əzizlərimizdir, dostlarımız, canciyərlərimizdir. Əsr Karinoy Bakılısınız da, ona görə Bakılısınız. Karinoy, necə deyərlər, Rajzonlu Bakiniyiz. İndi ona görə də indi, çox sağ olun, təşəkkür edirəm. Sağlıqdan qərara gəldim ki, bunu özümə deyim, bu Bakılı sözünə. Bir də sizə bir sual vermək istəyirəm. Buyurun. Bayaqları sizə bir sual vermişdim. Siz mənə dediniz ki, birinci adamın dostu ailəsidir. Düz fikirdir. Atanla siz elə bir dostsuz, həm də elə, həm dost. Yəni ailədə həm dost. Həm də ki, atandı. Elə bir dostun var mı ki, yəni ki, siz sirini deyirsiniz ona, sirini. Sirini adam dostuna dəyər, elə dostuna dəyər. Məsələn, 10 dostun içindən birini seçimsən. Hər adama sir demək olmaz axı. Var. Sir saxlayan dostsuz mu sizdə? Var, bəli. Var. Bilirsiniz, ümumiyyətlə, mən sizə belə bir söz deyim də, mənim dostlarım var. Tanışlarım çoxdur. Dostlarım, amma dostun var. Dostlarım 3 dənə, 4 dənədir. Elə yaxşı eləmsiniz, bax. Çox çünki niyə görə, mən yenə də izah elədim, üzr istəyirəm böyüklərin qarşısında, yəni mən yenə də deyirəm, böyüklər olan yerdə indi kiçik danışmaz, amma indi nəsə bir səhv desəm də, siz yəqin ki, düzəldərsiz, düzəliş edərsiz inşallah. Bilirsiniz necə, yəni bu dostluq
elə bir kəlmədir ki, indi bu dəqiqə baxanda indi hamı bir-birinə dost deyir. Mən məsəl üçün baxıram qırağdan. Bu deyirəm mənim dostumdur, bu deyir mənim dostumdur. Deyirəm ay qardaş, sənin üçün nəyini bu? Dürüşünə deyirəm bir niyə dost sözü nə hansı əsasında qazanıb? Hansı əsnasında qazanıb bu dost sözünü də? Hansı nəyini hansı əməldə qazanıb? Görürəm baxır mənə deyir nə olsun yox o əməl sözü dedim, əməl söhbəti dedim dost elə bir şeydir ki. Birincisi dost qalıb köhnə kişilərdir ki, kəlmə kəlmə olub, dediyi düzgün olub, dostun hər bir eybinə dözən olub. Ən düzgün dost odur ki, eybə dözən olsun, dostun səhvini, öz səhvini, öz üzünə deyən olsun. Yəni, desin ki, yalandan yola versin ki, yox, misal üçün, sən burada səhv sənə, amma desin ki, boş şeydir, yox. Bu necə bizim, belə bir söz deyimsə, Həzrət Ömər, radiyallahu anh deyərmiş ki, mənim dostum o kəsdir ki, səhv olub mənim üzümə deyə. Düşmanım o kəsdir ki, səhv olub mənim üzümə deməyə. Deyirəm ki, çox düz deyiniz sözləri hamısına. Şahin müəllim, mən bir dəvə başı elə bir addım deyir, danışırsınız, bir də danışırsınız, yəni böyüklərə çox böyük qiymət verirsiniz, hörmətlə yanaşırsınız. Ona görə də mən də sizin böyüklərinizin qarşısında baş əyirəm ki, belə oğul dünyaya gətiriblər bunlar. Allah çox sağ olun, təşəkkür edirəm. Hər adam bunu başa düşmür daha. Hər danışığınızdan görürəm. Allah sizi var edəsin. Hər danışığına görürəm ki, böyüklər, böyüklər. Amma elə adam var, heç nəzərə almır. Yox, bir şey. Deməli, mədəni ailədən, mədəni təbii, təbii, bəli. Amma burada başqa şeydir. Burada, bilirsən, ata-ata yerində, ana-ana yerində. Gəl, baxaq, görək, bugünkü gün raqsından dünyaya. Görək, hər evlat atanı, ananı başa düşürmü? Dərk eləyirmi? İnsanın özünün dərki olmasa, Qənirə xanım, birinci insanın özündən başlayır. Canında gərək, adamın canında. Bəli, özünün canında olmalıdır. Deməli, ata təbiidir, ana deyib ona, vaxtında deyib, müəllim deyib, amma bu insanın özünün qanında, genində, canında var ki, o qulağında sırğa eləyib və yaşaya-yaşaya, həmin o parametrləri saxlayır. Düz deyirsiniz. Mən fikir verirəm, siz də fikir verirsiniz. Da dəqiqə başı elə belə sözdür. Amma adam var, məsələn, gəncdir. Amma elə özünü elə saqqam yerin aparmağı, danışığı yoxdur. Mən də elə qızı səslər verişin elə adamları təbii ki, dəvət eləmərəm. Düzdür. Yox, gəl belə danışaq da, biz söhbət insandan gedir. Bəli. Söhbət nadandan getmir. Bəli, bəli. Vahid müəllim, çox sağ olun. Allah sizdən razı olsun. İstərdim ki, bir Abbas Fərəcoğlu bir gözəl dost haqqında şiirlərindən belə buğlama verişindəki salam söylüyorum buradan İlkin Əsənliyə, bizim burada işçilərin hamısına. Mənə həmişə deyirlər ki, şiirdən bu şiirin güpullatsın. Şiirdən güpulladın geçsin. Bayaq Vahid müəllimlə söhbət elədi ya arxada. Yəni, çox çətin məsuliyyətdir dostluq. Çox qəşəng bir sözdür. Mən gərək kimliyimi özümü tanıya biləm ki, başqa bir şeyləri analiz eləyə biləm. Mən öz düşüncə tərzimə görə, insanda əgər, bu bir sevgi dedi ki, bəli, sevgi, o məhəbbət, bir kitabımda yazmışam ki, bir də görsən biri evlənir, 3 aydan sonra boşandı, 6 aydan sonra, niyə görə? Çünki o məhəbbətdə eşq bulağından qaynaq yoxdur. Oradan qida götürməyib. Oradan qidalanmayıb o məhəbbət. O məhəbbət dünya məhəbbətidir, süni məhəbbətdir. Bəli. Misal üçün birinci səkəcəm misalı elə o da yaralımız yerdir. O gün biri deyir ki, həkimlər deyir, söz deyir, Hippokrata and içiblər. Dedim, bəli, yaxşı həkimlərimiz var, Allah canlarını sağ eləsin. Amma elələri də var ki, çox qəddardırlar. 80 yaşında qarıya 800 manatlıq iynə yazır firma dərmanlarını. Ona bax. Əgər o Allaha, Allahdan qorxmursa, Allaha sevmirsə, ehtiram göstərmirsə, Hippokrata nə ehtiram göstərəcək? Qarın rahat tutacaq da onu. Bəli, hər şey qidalanır ilahi eşqdən. Ora varsa eşq, deməli dosta da sadiq olacaq. Amma çətindir bayaqlarım. Onda, ona görə ki, bir dəqiqə Vahid müəllim dedi, 80-90% elə belə yalandan, üzə. Elə görürsən, yalandan gülürük. Heç nə yoxdur. Elə adamlara yazmışam ki, səsinə səs veridim hər bir anında.
şehrin adı Can dediklerimdir. Misal üçün, mən dünən məni çağıranda demişəm, Can, sabah mən onu çağıranda, mənə zəhirmar deyib. Can dediklerim. Səsinə səs verdim hər bir anında. Təh-tənha qalanda durdum yanında. Damardan qan verdim qan azlığında. Qanımı içdilər qan verdiklerim. Elə bilirdim ki, aslan şirdilər. Məsum mələkdilər, ocaq pirdilər. Çörək əvəzinə zəhər verdilər. Nəmək verdiklerim, nan verdiklerim. Üstümə gəldi heymin cürhədələr. Üzümə ağ oldu nadan gədələr. İstədilər məni kölə edələr. Şöhrətin ucaldıb xan etdiklerim. Fərəcoğlu hər vaxt haqqın yanında, can deyib getmişəm dost çağıranda. Məni çağıranı, mən çağıranda. Zəhirmar dedilər, can dediklerim. Zəhirmar dedilər, can dediklerim. Var olun. Allah sizden razı olsun. Çok sağ olun. Çok Allah sağ olun. Razı olsun. Güzel şiirə görə. Vahid müəllim, istərdim ki bu gözəl şiirdən sonra bilirsizdən mən gözəl ifa edirəm. İfama keçin, bir ifa edirəm. Nə deyirsiniz? Bəli. Amandır, yaxşı deyir. Amandır. İfa elə, amma alıb aparma. Çox sağ olun, çox sağ olun. Zəhmət olmasa, siz
həmişə haqqı danışırsınız, düz danışırsınız, Vahim əlim. Amma gözlərinizə baxanda ürəyim qorxu, deyirəm görür. Haqqı danışırsan dediğin yaxşı yazma düşdü. Mənim bayatım var, belə yazmışam. Qaranlıqdan çıxdım günə. Günü gördüm, gülə yox, günə. Qaranlıqdan çıxdım günə. Günü gördüm, gün görmədim. Nahaq gördüm, haqqı gəzdim. Nahaq gəzdim, haqq görmədim. Buyur, eşidirəm. Bayt müəllim, siz həmişə mənə deyirsiniz ki, sizin səsinizdə vokallıq var. Onun Cavanşir müəllim Məmməd oxusunu salam söylərim. O da həmişə deyir ki, deyir, bəzi müğənnilər var, onlardan da gözəl oxuyursunuz. Bir də Dünya TV-də Samir müəllimə salam söylüyorum buradan. Demiş onu qonaq olurdu. Həkim var o. Həkim Pasayanı deyirdi ki, bu Qənirə xanım bəzi müğənnilərə deyirsən ki, canlı oxu, amma oxumur, qaçır, qaçır. Amma deyir, bu deyir, canlı ifa oxuyur da. Canlı ifa hər adam oxuya bilmir axı. Amma bu dəqiqə desən, yenə canlı oxuya bilərəm mən. Amma adam var canlı oxuyamıyor. Çünki səsim yaxşı çıxır da. Mahlı hoşunuza gəldi mi? canlı oxuya bilməyən insan ona görə də cansız görsənir də səhnədə. Bəli. Belə bir şey var. İskəndər Coşqunun belə bir sözü var. Allah qəni qəni rəhmət eləsin. İskəndər müəllim böyük şəxsiyyət idi, böyük də şair idi. Əli Kərimlə Əli müəllim var idi. Telestudiyada, Astevidə. Əli Səmədli. Onu ilə bir yerdə Qorki adına ədəbiyyatın üstünü qutarmışdı. İskəndər Coşqunun belə bir sözü var. Səhnə ki var dünyada, yəni səhnə deyəndə o ancaq teatr səhnəsini demir, eyni zamanda kameranı deyir. Səhnə ki var dünyada, hər şeyi salır yada. Pisi, yaxşını bir-bir güzgü kimi əks edir. Anam, bilirsən necədir? Mən çox təəssüflənirəm, doğrudan bu mətiyyə döyür. Mətiyyə döyür. Mən çox təəssüflənirəm, sənin vokal təhsilin yoxdur. Yox. Əgər vokal təhsilin olsaydı, o qutardığın institut var, İqtisadiyyat Üniversitetindən daha yüksəkdə dayana bilərdin. Doğrudan da Allahın ən gözəl bəndələrindən birisən, özdə yadında saxla, yaradan hər adama səs vermir. Yaradan ancaq sevdiyi bəndələrinə səs verir və eyni zamanda şair qardaşım da bilsin, bilir. Sadəcə olaraq təkrar eləyirəm, təkrar biliyin anasıdır. Bir də səs verir, bir də söz verir, deməyə söz. Hər adam söz deyə bilmir. Məhəmməd Peyğəmbərin belə bir kəlamı var. Şairlər Allaha çatmış insanlardır. Sənin sadəcə olaraq, mən çox təəssüflənirəm ki, sənin vokal məktəbin yoxdur. Amma buna baxmayaraq, heç də o bəzi para müğənnilərimiz var ki, onlardan geri qalmırsan ki, irəlidəsən. Yox, olan şey deyirəm mən. Bilirsən, mən haqqı dana bilmərəm. Bəli, haqqı dana. Haqqı dana bilmərəm. O zaman. Sözünüzü kəsmək istəmirəm mən. O bir başqa kanalda biri var, qardaş kanalda. Novruz Qartalı salam söylüyorum buradan. Bir sualı verir, adamın cavabını. Novruz Qartalının elə qanatları sınmayıb. Yox. Sınacaq inşallah. Rüyaları var. Uçur. Bəli. Elə onu uçmaq qalacaq. Uça yaptı. Bilirsən niyə bu söz dedim? Novruz Qartalı əlbəttə mən də salamlayıram. Öpürəm, bağrıma batıram. Novruz, səndən yoxdur. Qardaşın səhər zarafat eləyir. Bilir ki, zarafat eləyir. Yox, mənim ondan çox yaxınam. İstərim ki, Vahid müəllim, əlbəttə siz qonaqların, əvvəlcə birinci tamaşaçıların istəyi ilə, bücət bilet mən istərdim ki, canlı, bax, bugün tələbə kimi deymişəm, oxuyam onu. Çox-çox adid olanan dünyaya, cahana, insana, gələcəyə inanan. Tələbə, tələbə, tələbə. Çox-çox. Boğaz elə. İki dəfə. Boğaz elə. Yavaş-yavaş. Çox-çox adid olanan dünyaya, cahana, insana. İnsana, insana. Gələcəyə inanan. Tələbə, tələbə, tələbə. Tələbə, tələbə, tələbə. Sızlar ya da düşəndə. Yüreğimin telleri, o mehriban.
Telebe. Cabir ne oldu cabir? Sızlar yada düşende yüreğimin telleri. A mehriban, a aziz, telebeli illeri. Senin aziz kadirini çok vakkara çöreği yavan yiyenler bilir. Kışta palto yerine pencek yiyenler bilir. Kalbi varlı telebe. Cibleri boş telebe. Kaygısı bol telebe. Bu payımadı sana kurban. Çok sağ olun. Allah razı olsun. Şahin Məllim, istərdim bu məqamda ikinci bir ifalam sizdən. Zəhmət olmasa. Mən Şahin haqqında. Şahin, mən sənə çox sağ ol demək istəyirəm, mənim qardaşım. Bilirsən nə üçün? Sən mənim ilk gənclik illərimi yada saldın. Niyə? Biz o cavan vaxtı o şanson mahnılara biz qulaq asardıq. Doğrudan da bizə ləzzət verərdi. Bu günləri bu yaşında da sən mənə cavanlığımı yaşatdığına görə çox sağ ol, mənim qardaşım. Təşəkkür edirəm, çox sağ olun, var olasınız. Allah hər bir kəsi var eləsin inşallah. Zəhmət olmasın. Gözəl bir ifa gələr. Жалко, что со мною нет тебя. Понимаю, что не будем вместе мы. Не умрет любовь в душе, и ты пойми. Вспоминаю эти дни я весь в слезах. Вспоминаю, как гуляли Не смогла ты обещание сдержать И остался я тебе один страдать Остался я тебе один страдать.
и остался я тебе один страдать. Şahin Bey'im, bu ifa için çok sağ olun, teşekkür ederim. Çok güzel ifaydı. Demek ki gençler... Allah var eylesin, teşekkür ederim, çok sağ olun. Esir gençleri sizlere aitti. Biz de sizi ifaya okuyandan sonra o ifaya. Biz de gençleştik. Öyle de gençlik daha. Çok sağ olun, teşekkür ederim. Teşekkür ederim, çok sağ olun, var olasın. Abbas Melim, keçtik size. Değerli yazıcımız, güzel şair, güzel insan. Size hürmetim, bilirsiniz ki büyüktür. Hem şey ancak kızı sese verilmesi görmek istedim, başka yerde yok. Nice Vahit Melim'e demiştim. Allah sizin razı. He. Dostluk tükenmezdi, ne kadar dosttan danışırıq. Pis dost da var, yaxşı dost da var, halal dost da var, haram dost da var, cibgüden dost da var. Bəli, birazdan sizə verəcəm sözü, o da danışarsınız. Dost yaxşı şeydi. İndi istərdim ki, yəni, yenə bir şeyə keçək. Dost yaxşı şeydi, amma barmaqla saylandı. Bəli. Bəzi insanların düşüncə tərzinə görə elə bilir ki, deyir ki, yaxşı adam qalın, verim elə söz demə. Allah bir saniyə bu kainatı yaşatmaz. Yaxşı adamların hesabına yaşayır dünya. Bəli. Yaxşı dostlar da var. Amma ən əsası, bu mənim öz fikrimdir, mənim hər kəsənin özünün düşüncə tərzi var, dünyaya baxış pəncərəsi var. Mənim düşüncə tərzimə görə mənim də dostlarım var, mənim də yaxın istəyənlər var, mənim də çox istədiklərim var. Amma mənim düşüncə tərzimə görə insanın ən yaxın dostu bir sahibi qüdrət var, o da yaradan Allahdır. Onunla dost ola bilsən, o sənə yaxşı dostlar tuşlayacaqdır. Çünki o Həzrəti Yusifdə deyir, o uşaq vaxtı. Deyiriz, əlindən, taxtıyla, əlindən taxtadan büt düzətmirsən, o sənə nə yeniyə bilər ki? Yaranmış öz acizdir. Özünün yerinə düşəndə öz problemini həll eləyə bilmir. Ona da verir, yazmışam ki, dost olmaq istəsən, yaradanla ol. İnsan unutqanda axı. Unutqan insanda olmaz etibar. Yoxdur yaranmışda heç bir ixtiyar. Yeganə Allahdır küllü ixtiyar. Ona yaxınlaşsan pak Quranla ol, dost olmaq istəsən yaradanla ol. İnsanla dost olsan, atılarsan da, səndən yaxşısına satılarsan da, dostun günahına qatılarsan da, rəsmini çəkənlə mehribanla ol, dost olmaq istəsən yaradanla ol. İnsan yorulandı, o yorulmayar. Bəndə qorunandı, o qorunmayar, gözü görünməyər, dərk olunmayar. Cismini, ruhunu cismində oyadanla ol, dost olmaq istəsən, yaradanla ol. Unutma Allaha şəhadətini, sev pak Peyğəmbəri, əhl-i beytini, Abbas da gözləyir İmam Məhdini, təmiz əqidənlə, pak imanla ol, dost olmaq istəsən, yaradanla ol. Allah hamının kömək olsun, Allah hamıya yaxşı dostlar qismət eləsin. Yaxşı dost, yaxşı şeydir, yaxşı insanlar var həyatda. Yenə deyirəm, dünya kainat yaxşıların hesabına yaşayır. Yaxşılarla da rastlaşanda gözündə dünya gözəlləşir. O pislərlə rastlaşanda heç yaşamağa da insan həvəs olur. Allah hamını qorusun, var ol. Siz deyirsiniz, Abbas Məlim. Hamı yaxşı olsa da, onda nətər olar, bu iş olmaz. Gələk, pis də ola ki, o da ondan örnək götürək yaxşıdan. Buyurun, mən mikrofona zəhmət olun. Buyurun. Pis insan yoxdur. Bəzən kimsə bizə pisə çevriləndə, bəlkə biz onu dərk eləmirik, ona görə bizə pis görsənir. Başa düşürsən, gəl içimizi, Bakılıların bir sözü var, xılta ilə doldurmayaq. Xılta, bilirsən nədir? Bulanlıq suda lil, palçıq. Eybi yoxdur. Deyir, atalarda gözəl bir söz var. Kiçikdən xətadır, böyükdən əta. Vaxt olub, kiçik mənə gəlib deyib ki, vaid məlim, flankəs mənə şeylədir, mən ona nifrət eləyirəm. Demişəm, kiçikdən xətadır, böyükdən əta deyib atalar. Sənsə diginən böyükdən xətadır, kiçikdən əta. Bağışlamağı bacaran böyük insandır, böyük şəxsiyyətdir. Üzr istəməyi bacaran böyük şəxsiyyətdir, böyük insandır. Gəlin özümüzü cılızlaşdırmayaq. Bu günləri Azərbaycan 44 günlük müharibəni
uddu. Qələbəni əldə elədi, qazandı. Amma bu günləri nankör erməniləri görürsəm necə əhv eləyir bizim dövlət, bizim xalq. Bu bizim xalqın böyüklüyündən, bizim prezidentimizin böyüklüyündən irəli gələn şeydir. Əgər biz başlasaydıq onlarla, onlar kimi düşmənçilik eləsək, onda biz ermənidən betər erməni olardıq. Ona görə də erməni olmaq lazım deyil. Elə Azərbaycanlı kimi var olaq, bu bizə kifayətdir. Fatih bəylim, oğru millətdilər, xəbərin varmı? Necə? Oğru millətdilər, mahnımız adımız oğru olar, şiirimizi mahnımız. Oğru olar, qaytaracaqlar. Hara oğru olar. Mahnımız, biz görürsün, musiqilər, musiqi gedir eləmi? Bizim musiqi yoxşur, bizim, baxıram, ay Allah, bizim musiqi du musiqi. Ay, yetimin beyni yoxdur, neyləsin, nə eşidir, onu translasiya eləyir, nə başın çıxsak. Valla. Yetimin beyni yoxdur. Beyinsizlərə lənət. Də, ona görə də, yox, onlardan da incimədən. Allah boş qalmamaq üçün yer onları da yaradıb da. Allahım özü bilən məsləhətdir. Əlbəttə, əlbəttə. Vahid müəllim, bu yerdə bu gözəl söhbətlər elədik dostluqdan, nə bilim mən, nadan adamlardan, yaxşıdan, pisdən, hamısından danışdıq. Nə qədər dostdan danışsan bitməz. İstərdim ki, bu verilişim gözəl keçdi, gözəl ifalar. Ürəyiniz açıldı mı? Yaxşı oldu mu? Xoşunuza gəldi mi? Əlbəttə, bircə dəqiqə, bir dost kimi gəlib verilişimdə oturdum. Sənə kürək şeydi, belə kürəyimi kürəyvə çevirdim ki, daha güclü olasan. Bu dostluq deyil. Dostum sanmı, oğlum sanmı, qardaşım sanmı? Necə? Dostum sanmı? Sənə qurban, o sualı vermə. Necə qəbul eləsən, elə də gəlir. Qəbul eləyirəm. Necə qəbul eləsən? Təşəkkür eləyirəm sizlərə, sizi kimi gözəl, dəyərli insanlara. Yaxşı ki, bu qıza səslər verilsinlər, layiq adamlar dəvət eləyirəm həmişə. Allah canına. Sizə həmişə demişdim ki, sizinlə məsləhət də çox eləmişdim. Sizdən də çox məsləhətlər də götürürəm. Bəzən o yaşdan asılı deyil da, öyrənməyə aid deyil ki. Amma qıza səslər qoyanda verişlər dediniz, yerində qoymuşsunuz. Novruz Qartal da demişdi, Şeyx Əbdül Mahmud oğlu salam söylüyorum, hamısı da demişdi, siz də başlamaq, siz demişdiniz. Çox sağ olun, Allah sizə can sağlığı versin, verişimdə iştirak elədiniz. Yenə də dəvət eləyəcəm sizi, Allah sizə can sağlığı versin. Verişimiz yekunlaşır. Mən də istəyirəm, axırda bir dənə gözəl, güllü güllərdə mahnısı oxuyam. Bununla da deyim, salamat qalın dəyərli tamaşaçılarımız, dəyərli qonaqlarımız, gələn görüşlərdə. Güllər çiçək kimidir, saçın ipək kimidir. Güldə odun yanında, biraz qəşək kimidir. Güldə odun yanında, biraz qəşək kimidir. Gülü gülü güllərim, ipək deli güllərim. Şirin dili gülleri, çiçek kızlar içinde. Şirin dili gülleri. Bir gün güllərin saçı süngür, qətirli bağçalarda güllər nəğməli bülbül. Qətirli bağçalarda güllər nəğməli bülbül. Gül gülü güllərim, ipək dili güllərim. Şirin dili güllerim.
var içinde, çiri dili gülerim. Çiçek kızlar içinde şirindir.